dostlar, her vaxtı xeyir. Gəlmişik yeni Qarabağ kanalındayıq. O belədiyimiz ərazi buradır. Bakın, hər tərəf cildi. İnşallah ki, cilin yanından bir kart kansalından tuta bilirik. Buradan bütün bazı dostlarımız salamlayırıq. Onlarında balıqları xeyir, uğurlu olsun. Bu da bizim Qarabağ kanalımız. Evet, deməli dostlar, istifadə edirik Uduçkadan. Həmişək kimi mən sevimli Uduçkan. Saxılcandır. Bir də çörəkdir. İnşallah görək necə olur. Evet dostlar, ilk növbədə qurda ataq. Görək qurda vurur mu? Balık oynuyor. Yaxşı olmalıdır görə. İndiki qurtlar yaxşıdır. Bir ay bundan qabaq olan qurtlar hamısı balacaydı, indiki qurtlar. Maşallah yaxşı. Balığı taxma şəklini görsədim qurdun yenə. Heç vaxt başından keçirtmirəm qurdu yani. Baxın. Aşağısını belə açıq qoyuram və başını da açıq qoyuram ki hərəkət eləsin. Ve balık tez görsün. Bakın. Oy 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 oy. Bunu batırmağıydı. Nasıl batırmağıydı? Baxın, hələ də belə. Ala, ala, ala. Heyf. Xırda sazan idi, qaçırdıq. Deməli dostlar var. Cilin içində deməli balıq var. Gəl dostlar. Qurda xırda bir sazan qaçırdıq. Çörəyi yoxlayaq. Hə dostlar, qabaqda biraz yer var. Burada xırda-xırda vuruşlar oldu. Əvvəl də yandığım yerdə. Biraz hava. Hələ gün ortada, səhər yenə yaxın, yenə yoxlayarıq. Görək qabaqda. Burada cirin yanında yer var. Baxın, necə gözəldir. Cirin yanında yer var. Qabaqda yer var. Aha, burada da yer var. Xeyirde babaları. Çok yaxşı ya. Yekadı. Düşüreceği.
sıcak. Sen ne getirsen burada bıçak. Şimdi diyelim balık vurur. Demek ki sabah çildiğin ortasında boşluk yerler var. Oraya atıram ki görüm. Belki bir kaptan sazından götürürüm. Kırda kadar durur. Allah Allah Allah. Ne adı bu? Abla. Abla. Evet dostlar, hamısını bırakacağız ya. Evet demeli dostlar. Zilin ortasına attık, zilin kırağına attık. Vuruşlar pis değil ama balık hala da hırdadır. Karp tuttuk, hırdaydı. Ukleyka tuttuk. Hamısını bıraktık suya evvela. Siz de bizim kanalımıza abone olup bize destek olmayı unutmayın. Bildirimleri atın ki növbəti videolardan xəbərdar olasınız. Hələlik Allah'a emanet olun.